suala səhər. Baxı, o nə? Bir yerdədir. Məlidir, Qadır Məmmədidir, Şahvələdidir, bir də Vaqif Hüseynov. Peki, Beynizədir. Babası nə yaxud? Bəl, bir yerdə. Deməli, bunlar bizə... Özür istəyirəm, ne səncil idi o dəqiq? 92. 92 il axırı. Bəl. Əhmədi Qadır Məmməd birdən başladı danışmağa, tamın başı səbəb. Cihazı vəqdirildi, biz varmışıq, mən varmışam. Hansı vəqdirildi? O, Məhəmməd Əsədov gəldi. Nə danışdı? Valla, mən varmışam, biz varmışıq. Deyir, bu vəqdir danışanda, mən Çox vabına danışan, yəni bu necə, dedi, Tamirlan Qarayev bizə zəng elədi. Gibi erməni verdirildi, çox filan vaxtı oradan keçəcək, sonu vurursunuz, birini də sağlamırsınız, hamdın verirsiniz. Valla. Biz də deyil, verdiriz gəldi. Çox dəhşət söhbət. Hələ dağlı qulaq. Dəhşət hələ dağlı. Biz verdiriz gəlib keçəndə biz verdiriz vurduq. Verdiriz dağın döşünə bir dəvrəz. Yəni, uzaqdan tutduq bunları günlə. Başlayıb qulaq vurma. Qıldırdı gəldi. Gəldi, gördü ki, özümüzün kilərdi. Mənə danışırsınız, qədəşəyəmə var. Dedim ki, Qadır Məmməd, sən nə danışırsan, bu necə olan şeydir? Dedi, azı, mən o qədər şeylər bilirəm ki, buradan çıxandan sonra hamısını danışacaqam. Dedim, əsəm, bu danışıqla buradan çıxmazsan. Allah Allah. Dün qardaş, danışma, belə şeylər danışma. Burada danışma, ki mən məsbur oldum, nə zorun da yan dördümü, danışma burada. Allah Allah Allah, mən şoklarım. Çoklasan, burada danışma, belə şeylər. Dedi, mən buradan sanılırsa, çox şeylər danışsa, çox şeylər bilirəm, çox şeylər. Nə boş varmış, bizi təzən öz yerimizə saldıydı, fikir götürdü məni. Cəhələ, bu nə danış? Bu danışır, hala bu dəhşət. Hacı, təkrarlamağa belə ehtiyat edirəm. Belə baxı, sizin dediklərimizi 25-30 ildən sonra təkrarlamağa belə ehtiyat edirəm ki. Deməli, Qafir Məmməd deyil ki. Hələmə, bu belədir. Təkrarlamağa. Bəli, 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 qardaş. Qafir Məmməd belə dedi, rəhmətlik belə dedi. Mən dedim, danışma. Deməli, mən çox şey bilirəm, çox şeylər danışacaqam. Buradan çıxam. İntiq başa çatmayıb. İntiq başa çatmayıb, ona görə ki, nəticəsi yoxdur. İntiq bizə bəllidir ki, vertolyota tərəf güllə atılıb, amma kim tərəfdən o güllə atılıb, kim gülləni atıb, bizə o adam... Bəllidir, biz onu tanımırıq, bilmirik, onun familinin adını hansı kənddəndir, hansı kəsədəndir, biz bilmirik. Ona görə istintaqın nəticəsi ilə heç bir istintaqçı razı ola bilməz. Deməli, bir saat verə, səhər oldu, həmin yenə dün orada vaxt oldu, səhər sücünü. Həmin gün səhər? Səhər sücünü. Dün orada inanmızı çıxartdılar. Qalı, daha da düzə. Baxdım, Qadır Məmməd yoxdur. Tamam, başına sordu, deyişim. Dünlə sonra cibiz, Qadır Məmməd artıdır. Dedi, yatır, xəstədir. Dedim, olar, iki dəyə görüşüm oyuna. Dedi, olar. Girdim yanına. Dedim, ola yaxıb, nə olub? Dedi, sən mənə dedin, danışma. Mənim başıma asa gəldi. Nə gəldi? Dedi, səhər-səhər. Bir sabun ağır, cümrədədə. Cacanlı var.
Nasıl o cəhət işi? Həkim səni çağırır. Həkim də cəmin sonrasındandır. Adı Arifdir. Həkimin adı Arifdir. Hündür oğlandır. Hündür nəhəsi oğlandır. Həkim də odur. Dedi, mənə çağırdı. Mənə dedi ki, xəstəxanaya yoluxucu xəstəliyi yayılıb. Yoluxucu xəstəliyi yayılıb. İstəmir ki, siyasi tutsaqlar xəstələnsinlər. Sizə ayrıcə yine vuracaq. Qaldırdım qolumu vurdu yine. Gəlmişəm, ölürəm. Ölürəm, rəsmi ölürəm. Allah Allah. Dedim, Nətəliyyəni ötüdən ölürəm. Məni fikir götürdüm, mən o getdi uzandığı yerimizə. Öz üstündən onda keçmədi. Gördüm, mesaj gəldi ki, həkim səni çağır. Məni çağır. Getdim. Tanrı, istəyirsən mənim indi sizə də bir iğnə məsələsi oldu. Hələ var, doğru gəlir sonra. Doğru gəlirik. Çünki mənə bir adam yazmışdı ki, hazırdan iğnə məsələsini sorur, orada onu öldürmək istəyir. Bu həmin söhbətdir. Gəlir bu. Aha. Dedi ki, yazı. Xəstəxanaya xəstəlik gəlib. Xəstəlik gəlib. Biz siyasi tutsaqla yenə vururuq ki, onlar xəstələnməz. Dedim ki, doktor, mən halayaqıb deyiləm. Xəbərim var axı. Halayaqıb deyiləm. Onun boynuna şəratdırız. Düzünü Allah bilir. Meyit satdı, meyit aldı. Ermənilərin alaqı sağladı. Çağırıb, vurdu zihnəni, öldürür sonu orada. Deyirsiniz ki, mənə yenə vurub öldürəz. Mənim günahımdır. Deyirəm ki, sən bu cinayəti törədimsən. Millətimə qarşı, xalqa qarşı. Mən qaldırırım özüm, olmuyor. Kim vur? Eləməsiydim, eləməyədim, olmuyordu. Mən cəmatı, ağlım kəsənlə, tövbə çağırmaqdan başa. Düz yola təvid eləməkdən başa. Haqqı deməkdən başa bir şey yoxdur mənim. Sən birində mən qalmaq oldum. Qaldırım olmuyor. Bunu yinəni. Bu gördü ki, mən bilirəm. Vəziyyətdən xəbərdarım. Əgər mən bilməsəydim, mən indi çoxdan ölmüşdüm. Allah Allah. Allahın dostu. Dedi ki, hazır qaldır qolunu. Belə oturum, mən tutmuş orada. Qaldır qolunu. Şimdi çağırırım nəzorları. Buralar qolunu vuram yine. Gördüm, o da bu düz deyir. O da kim mənim dərdimdən xəbər tutasa? Kim mənim vəziyyətimi biləcək? Kim biləcək ki, Halayaqov nədən öldü? Kim biləcək, mən nədən öldüm? Bir dənə yüreğimdə deyirəm ki, ay Allah, özün kömür. Allah Allah, Allah Allah, elə şey dəhşət filmlərinə baxıram mən. İlahi, İlahi, özün kömür. Yüreğimdə deyirdim, Allah Ekber, Allah, bu ayağa qalxı yavaş ver. Mən də Allah Ekber de deyə bilmirəm. Ancaq deyirəm Allah, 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 yüreğimdə. Ancaq ümidim Allahdır, Allah. Böylə çöktü süzdü məni. Bir yerdən boy düşmüş çıxardı. Geçti böyle mənə qarşı. Allah Allah. Mən də qalxdım ayağa. Ki bu eğer məni zorunu vursa, mən müqamət göstərəcəyəm. Nə qədər gözüm var. Yüreğimdə dedirəm, Allah'a çağırıram, Allah. Mən buna necə baxıram, bir Allah bilir. Bu məndə nə görür, bir Allah bilir. Çatan da mənə bu qədər şifris belə vurdu yerə. Dedi, Əbül Fəsində var yox, belə belə olsun. Allah Allah Allah. İskəndərində var yox, belə belə olsun. Otur. Əvəz məlim. Mən oturdum. Oturdum.
ki, bir vedrə su tökdüm mənim başıma, su, bütün bədənim su oldu. Mən ağlımın, başımın tərini yığa bilmirəm. Sihirəm gəlir, o da su basır, bütün bədənim su içindədir. Bu gördüm mənim vəziyyətim, su tərkini, belə solun üstündə balaca samavarı vardı, açdı oradan, mən ancaq tərim təmizəm. Bir siyan çay, sözü qabağımı qoydu, bir siyan döz qabağın, heç hansı. Baxdım belə buna, baxdım çaya, ürəyimlə keçdi ki, yenədən qutardı keçdik çaya. Ay, mən buradan namaz salama çıxaram. İçmədim çayı, baxdım buna, gördü ki, çayı içmirəm, ancaq tərim təmizirəm. Götürdüm mənim çayımı içdi. Dedi, acı, qorxma heç. Yarısına qədər içdi, sonra biraz içdim, biraz. Dedi, acı, get, get. Yürüyün, nə vaxt, hava istəsə, deyin, gəl kim görməsirəm. Gəl, söhbətdəki, ürəyim dedim, adam, mən burada çıxım bayra, adam, mənim burada ölsəm da bura gəlmirəm. Çıxdım, gəldim, uzandım. Asandan asa, özümü gəldim, nə vaxtdan, nə vaxt. Bax, məni belə öldürürdülər. Allah qoymadı, Allah qoymadı. Və bu Qafil Məhməd neyse, elə orada öldü. Qafil Məhməd. Ayrıq, mən gəldim kameraya. Elə uzanmışdım, öz fikrimdə dedim ki, ay Allah, nə yaman qutardım. Birdən qışqırıq qopdu ki, Qafil Məhməd öldü. Allah Allah Allah. Bu demək, bu sizin şahitliyiniz nə və gözünüz? Mənim şahitliyim mən. Mənim gözüm görə-görə onu qutardım.